Bizi silahları yer qoymağa məcbur etdilər. Dedilər ki, silahı yerə qoymasanız öldürəcəyik. Musavat Komordu az istinadən məlumat verir ki, bunu ləhv edilən qanunsuz hərbi birləşmənin üzvü Karen Hambartsyan söyləyib. O əlavə edib ki, ağlayaraq ağlayaraq silahımı yerə qoyub, ağlayaraq ağlayaraq silahımı yerə qoydum. Elə bir vəziyyət idi ki, kimsə əmrlə qarşı olsaydı öldürəcəklər. Xocavənddə mühasirədə idik, çıxmaq mümkün deyildi. Ruslar gəlib bizi blokadadan çıxartdılar. Onlar bütün postları təqsilah etdilər. Hamımızı toplayıb çıxardılar. Mən artıq bu sadqınlardan hər şeyə inanıram. Hesab edirəm ki, Qarabağın itirilməsi daxili düşmənin xəyanətinin nəticəsidir, deyə Hambardzumiyan əlavə edib. Amakin səhhəti normaldır. Saxlanma şəraitindən razıdır. O, heç bir narazılıq bildirməyib. Bu sözləri axır azarayiq Arutyunyanın vəkili Alov Səfərliyev söyləyib. O deyib ki, Araykin müdafiəsi üçün hər bir şərait yaradılıb, kitab istəyilib, təmin olunub, Arayit ailəsi ilə əlaqə saxlayıb, onun müdafiəsi ilə əlaqədar bütün lazımi tədbirlər tərəfindən həyata keçirilir. Beynəlxalq təşkilatlardan hələ ki, onunla görüşən olmayıb, ailəsi və yaxud yaxınları tərəfindən sovqat göndərən də yoxdur. Azərbaycan qanunvericiliyinə görə xarici vəkillərin Azərbaycan Respublikası ərazisində vəkillik fəaliyyəti ilə məşğul olmasına icazə verilmir. Araykin yeganə vəkili mənəm, vəkil olaraq heç bir çətinliyim yoxdur. Başqa məsələlər istintaq sirri sayıldığı, verilən hər hansı informasiya müdafiə etdiyim şəxsin əleyhinə yönələ biləcəyi üçün əlavə məlumat verə bilməyəcəm. İstintaq bitəndən və iş məhkəməyə gedəndən sonra Arayk Arutyunyanın özünün icazəsi ilə ictimaiyyətə açıqlama verəcəm o qeyd edib.